Şərifzadə küçəsində yerləşən binada yaşayan qaçqınlar bildirir ki, onların yaşadığı binanın ərazisi tanımadıkları sahibkara Yasamal rayon icra hakimiyyəti tərəfindən satılıb. Onlar deyir ki, Yasamal rayon icra hakimiyyəti başçısı Əziz Əzizov sahibkara ərazini satıb, amma qaçqınların evlə təmin olunması haqqında verilən suallara cavab verməkdən imtina edir. Polis gücü ilə yaşadıkları binadan çıxardıqlarını iddia edən qaçqınlar bu işdə qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin də olduğunu bildirirlər. Artıq binadan xəbərdarlıq olunmadan əşyaları çölə atılanlar da var. 93-cü ildən bax bu yerdə Yasamal rayonunda yaşayıram. 27 ildir. Mənim yaşayışım da budur. Gəlib bizə əsas göstərmədən gəlib bizim evin icra hakimiyyəti sökür, qaçqın koma gedirik, deyirlər ki, dələ hara qoyub qoysan qoy. Bizim heç nə ixtiyarımız yoxdur. Sökür, tökür çölə, deyir mən buyam, deyir sökürəm, çıx çölə. Hansı rayon icra hakimiyyəti? Füzuli rayonundanam. Bu hazırda hansı rayon? Yasamal rayonu icra hakimiyyəti. Hansı əsas göstərir? Heç nə əsas göstərmir. Deyir çıx söylə. Deyirəm qaçqınam, deyir nə qayırım qaçqınsan. Mən deyir sökürəm deyir buranı. Mənim yaşayışım da bu. Suyumu kəsiblər. Gəlin göstərin. Hamısını göstərin. Gəlin göstərin. Bax evim budur bax. Yaşayış yerim budur. Bax budur sudur. Bax mənim evimin içinə dolur. Bax bu su. Bax bu suyu çək. Mənim evimin içinə dolur. Bax evimin içinə dolur. Deyirəm mən qaçqınam Füzuli rayonu. Mənə ev verir vermirəm. Bax. Bax, evin bax budur qardaş, bax bu dəmirin içində, bax fıran oradan da bax söküb-töküb yerə. Bax, gəl, evinin içini göstər. Evimin içində göstərəcəm, qorxarsın. Gəl, evimin içini göstərəcəm sana. Nə zamandan bəri burada yaşayırsınız? 27 ildir, 94-cü ildən. Bax, bax, yaşayışım budur. Söküb-tökür yerə, deyirəm suyum qırılır, deyir cəhənnəmə qırılsın. Damı mənə çox görürlər. A, mənim yaşayışım. Buradan axan sel, hamısı mənim buyurumdadır. İndi sizə deyirlər ki, buranı sökürük. A, sök deyir. Yox, deyir, sökürəm deyir, deyirəm, gedim harada yaşayım, deyir, bilmirəm mən, nə bilim harada yaşayasam. İcra həkiməti, qaçqın qom, hamısı. Ev vermir. Babada ev olurlar, boş ev olurlar. Bu dəqiqə 200 dənə ev var orada. Mənim bacımın oğlu əskərdir Mirovda. Deyirəm, ev ver, gəlsin, oğlu yaşasın, deyir, nağarım, deyir. Mənim deyir, vermirəm, deyir, evim yoxdur, deyir. Deyir, prezident vermir. Prezident niyə vermir ki? Ha, mənim yaşayış işim qadır, bax. Ha, baba. Qaçqın gör, harada yaşayır. Bax da, bax, bax, çək. Ha, mənim yaşayışım, bax, yaşayışım budur. Suyun içində imkanım yoxdur düzəltmək, bax, su burayla gəlir, bax, sən Allah, bax da bura. Ha, baba, mənim evimin içində, bax, qaçqın gör, harada yaşayır, mənim prezidentim deyir, ev verin, qaçqınla təmin edin. Buna bax, sənə, mənim yaşadığım yerə bax da. Bax, gəl, mənim evimə bax. Bax, insan, gör insan, bir qaçqın harada yaşayır, bax. Bax, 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 sudur. Uçur tökülür başıma, krisalar, açacam, hamısını tökəcəm, çölə, vallaha gör, gəl bələ. Keç bilə. Buna bax, nəyə çəkəcək, buna bax, evinə baxalım. Mənə bax, gəlib o günlər uçurdan da hirsimdən dağıdıb töymüşəm çölə. Oğru gör, haradan mənim evimə girirdi, bax. Bax, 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 qaçqın gör, harada yaşayır, bax, ay cəmal. Bax. Bax, gör, mən belə yerdə krisalarla yatıram, bax, ora bax hələ. Buna bax, oğru girin, buna bax, evimi uçurduk, gör, nə hala qoy. Mənim çəkmək, qoy, buranı ötkəzim. Buna bax, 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 gör, mən harada yaşayırım, bax. Bax, bax, budur, yaşayışım budur mənim. Mənim buna bax, görə, bax, gətirmişəm, 50 dəfə qaçqın koma gətirmişəm ki, mən bax, gör, nə yerdə. Deyir, o evin şəkilidir, o. O ev, buna bax, krisalar çıxır buradan. Bax da mənim, hamısını aşırdıb köymüşəm yerə hirsimdən. Buna bax, divar uçub üstümə gəl. Mən bu körpə uşaq böyüdürəm, burada. Mən oğlum 5 ildə oğlumu evləndirmişəm. Burada, bax, burada yaşayırdı. Gəldilər, dünən icra hakimiyyəti tökü çölə ki, siz çıxın burada. Bizə ev verməmiş, bir söz deməmiş. Getmişik Rövşəndə, qəbunlar Rövşəndə ki, Horazdan. Biz Horazdan olduğumuza görə də bizə ev verilmir. Biz yetərəm prezidentimizdən xahiş edirik ki, bizə ev versin. Mehriban xanımla xahiş edirik. İcra hakimiyyətdən problemimiz olsa, deyil, Horaz qəsəbəndisindəsiniz, sizə ev verilmir. Biz də şahid ailəsiyik, qaynatım oğul başlamış, şəhid atası. İndi deyirlər, gəlisi bunu 5 mərtəbəni çökəcəyik. Bir belə zamanda qorxmaq şeydir. Xahiş edən prezidentimizdən bizə bir kömək eləsin.
Mervan xanımla. Sökülən binada Əliyev Turan Zəkəroğlu veşləri evdən çıxardılıb və 2 aydan sonra ona ev veriləsi deyə veşlərim çöldə qoyublar. Hələ dəqiq deyil ki, burada ev veriləcək yoxsa yox. Nə də bir sənəd, bir əsasında heç bir sənəd verilmir ki, həqiqətən də ki, bu evə sizə 2 aydan sonra ev veriləcək ya yox. Sökülən binada çoxlarının əşyaları yuxarıda da qalıb. Həmin binalarında aqibəti eyni şey olacaqdır. Ona görə də hamı istəyir ki, bizim səsimizi prezidentimizə eşidirək ki, qaşqınların hamısını töküblər çölə, çöldə qalıblar. Hamının veşi çöldədir. Qardaş, bu cür şəkildə demək olar ki, bu ərazi Yasamal rayonu ərazisinin daxil olduğu üçün Yasamal rayonu icra hakimiyyəti tərəfindən çox ehtimal ki, bu ərazi başqa hər hansı bir sahibkərə satılıb. Yəni sahibkar burada namusluq hərəkət etmək istəyir, ev tikmək istəyir, yəni bina tikmək istəyir. Bunun bəhanə gətirərək, məsələn, qaçqınlar burada məcburiyyətlə köçürülürlər. Yəni heç bir özü yaxınlaşıb onların hər hansı birinə desən də ki, yəni yaxınlaş desən bizə nəyi sizi deyir, bizim sizə heç bir problemimiz yoxdur. Amma yalan danışırlar. Belə deyək də, Yasamal rayon polis şöbəsinin əməkdaşlarını töküblər bura. Polis gücünə qeyri-qanuni olaraq vətəndaşları köçürürlər. Bunun da başında Yasamal rayon icra hakimiyyəti durur və Yasamal rayon icra hakimiyyətinin bərabərində eyni zamanda qaçqınkom da durur. Və qaçqınkomlar da əməkdaşlarla birlikdə buranı qeyri-qanuni sökürlər. Burada çünki Yasamal rayon ərazisində digər ərazilərdə də qaçqınlar yaşayırlar. Yəni onların heç birinin ərazisini bu cür şəkildə məcburi şəkildə sökülmür. Ancaq buranı məcburi sökdürürlər və vaxta qoyulur ikinci gün buranı söküləcək deyirlər. Buranı söküdüklər kimi İkinci gün də buranı sökəcəyini bildiriblər, özü də polis gücünə sökürlər, yəni məcburiyyət qarşısında sökürlər bunu. Məqsəd də burada namusluq hərəkət etmək, bunun başqa bir şeyi yoxdur. Ki o abadlaşdırma adı ilə başladılar, sonunda namusluq hərəkət etməkdir. Bunu da eləyən Yasamal rayon icra hakimiyyətidir, başqa heç kəs deyil. Eyni zamanda Qasınkom və Qasınkomun nümayəndələridir. Qasınkomun Natiq müəllim deyirlər o şəxsdir. Şəxsən buranı konkreti söktürür. Gedən orada Bakı Dövlət Universitetinin yataqxanasına. Bakı Dövlət Universitetinin yataqxanası artıq 7-8 ildir ki Yasamal rayonu ərazisində yerləşir. Həmin ərazidə qaçqınlar qalır bu dəqiqə, problemli ailələr qalır. Heç bir problem ailənin məcburi qarşısında köçürmürlər, məcburiyyətlə köçürmürlər. Ancaq buranı konkretdə satıb, başqa heç bir şey demək olmaz. Bu ərazi uçuq binadır, özünüzə baxın, bu ərazi uçuq binadır. Bu uçuq binanı sökür, özdə, yəni deyirəm, dövlətin bundan xəbəri yoxdur, qeyri-qanuni sökdürür, yəni polislər vasitəsilə, çünki polis də onun sözünü deyir. Buranı qeyri-qanuni sökdürür, başqa heç bir şey deyil. Qeyri-qanuni sökdürür və burada bina tikdirmək. Məqsədi bundan ibarətdir ki, bu insanı buradan namusluq tikdirir. Başqa heç bir şey deyil. Adına qoyub ki, bura qeyri-qanuni söküləcək. İcra başçısının adı nədir? İcra başçısının adı Əziz müəllim deyirlər. Bilmirəm, onun mən heç təmasla da qurmamışam. Vətəndaşla üzün çevirərək, mən özüm burada olmamışam, amma üzün çevirərək gedir. Yəni danışmır heç kəsinə. Yaxınlaşan ekibdə deyəndə nəyə sizi deyir ki, bizim heç bir problem, biz sizdən heç bir şey istəmirik. Yəni bu insan qaçır vətəndaşdan, bu insan qaçır konkretli. Məsələ də ondan irəli gəlir ki, bu insan vətəndaşdan qaçaraq buranı qeyri-qanuni polis gücünə sökdürmək istəyir. Heç yerə yerləşdirməmiş, binanı sökdürmək. Mən sizə soruşurum, bu polis axı, bu dövlət polis nəyə görə vətəndaşın evini məcbur şəkildə sökməlidir? Yəni polis nəyə görə heç bir qaçqını evindən məcburiyyətlə çıxartmaq mümkün olmuyor, amma bunlar çıxardılar. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.